Salyan rayon icra hakimiyyətinin səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin Salyan rayon bölməsinin və ictimaiyyətin nümayəndələri eləcə də şagirdlər stansiya yaşayış massivinə gələrək ön cəbhədə yaralanmış gizirə baş çəkiblər. İctimaiyyət nümayəndələri onun səhhəti və sağlamlıq durumu ilə maraqlanıblar. Qeyd edək ki, gizir bu ilin avqust ayında Qazax rayonunun təmas xəttində işğalçı Ermənistan ordusunun atəşkəsi pozulması nəticəsində şiddətli döyüşlər zamanı minaya düşərək sağ ayağının yaralanıb. Barmaqları amputasiya olunan gizirin bütün müalicəsini və tam sağalmasını dövlət öz nəzarətinə götürüb.